Bugün Milli Məclisin 2024-cü il yaz sessiyası öz işinə başlayıb. RTV xəbər verir ki, ilk iclasın gündəliyinə yaz sessiyasının qanunvericiliyi planı haqqında qərar, eləcə də intizam və hesablayıcı komissiyaların yaradılması haqqında qərarların layihəsi daxil edilib. Bundan əlavə hərbi vəzifə və hərbi xidmət haqqında qanunda dəyişiklik edilməsi də gündəlikdə yer alıb. Eyni zamanda deputatlar avtomobil yolları və qida təhlükəsizliyi haqqında qanunlarda, habelə mülki prosessual məcəllə, ailə məcəlləsi, cinayət məcəlləsi, inzibati xətalar məcəlləsi, eləcə də məişət zorakılığının qarşısının alınması, vəkillik fəaliyyəti və təhsil haqqında qanunlarda dəyişiklikləri də müzakirəyə çıxaracaqlar. Zeytun yağı və süfrə zeytununa dair beynəlxalq sazişə qoşulma məsələsi də sessiyanın gündəmində olacaq.